Göyçay rayonu Çərəkə kənd sakini Əhməd Ovəli Şakiroğlu Hürriyet TV'ye müraciət edərək qeyd edir ki, 4 az yaşlı uşağı ilə atasından qalma qəzalı evdə yaşayır. Evinin təmir olunması üçün Göyçay rayonu icra hakimiyyətinə müraciət edib. Aidiyyat qurumlar onun qəzalı evlərinə baxış keçirsə də, bir nəticə olmayıb. Bu ailə nə sosial yardım, nə də pensiya alır. Pandemiyaya görə iş yerləri bağlandığından həm də işsizdir. Şikayetçi bildirir ki, Göyçay rayonu icra hakimiyyətinin işçiləri nəinki bu ailəyə dəstək olurlar, hətta Əhmədovlar ailəsinə kömək istədikləri üçün hədə-qorxu da gəlirlər. Əhmədov Əlinin iddiasına görə Göyçay rayonu icra hakimiyyətinin məhsul işçilərinin bu ailəni necə aldatmasını elə şikayetçinin özündən eşidir. Bu çəkinişlə bağlı qarşı tərəfində mövqeyini eşitmək istəyirik. Mən Göyçay rayonu Çərəkə kəndi sakini. Mən buradan cənab prezidentimizdən, ölkə başçımızdan, Mehriban xanım Əliyevadan kömək istəyirəm. Mən 4 az yaşlı uşaq atasıyam, 3 oğlan, 1 qız. Heç bir yerdən ünvanlı sosial yardım, pensiya almıram. Evim 58-ci ildə tikim evdir, atamın evidir. O da qəzalı evdir, ev uçur, üstü də yoxdur. İcra hakimiyyətindən gəliblər. 8 aylar mən Bakıya prezident aparatında məktub yazıb köməkli istədim və icradan gəldilər sonra. Gəldilər, baxdılar, dedilər, bu evdə yaşamaq olmaz, sizə ev tikib veririk, köməkli edirik. Dedim, Allah köməkiniz olsun. Sonra qazdırdılar, orada tikintinin baş memarı var, İntiqam Süleymanov. Nəsə zəng elədik, elədik, dedi ki, yox, getmənlik dövrü eləmirik, hara deyirsiniz, deyin. Bu ayında elə bir məktub yazmışdıq. Bu ayın 7-si icra hakimiyyətindən təzindən 3 gün olar, 4 gün. Gəldilər 4 nəfər bizim qapıda, üzr istəyirəm, yoldaşım məktub yazmışdı, kömək istəmişdi prezident aparatından. Gəldilər yoldaşıma, dedilər ki, sizə bu cəhətlə kömək eləyə bilərik. Siz bizim izahat yazın, biz deyəcəyik, siz yazın. Yazın, deyin ki, biz başlıca razıyıq, yəni bizə hər bir köməklik olunacaq. Hə, biz eləyəcəyik. Biz yoldaşım da yazdı, onun qol çəkdirdilər, apardılar. Sonra dünənki günü zəng elədim, dedim bəs müəllim, orada müəllim var. Dedim bəs müəllim, adı da Məhəmməd müəllim. Dedim Məhəmməd müəllim, bəs nə təhər oldu? Deyir, bax ki, mən sizə 100 ədəd kubik verə bilərəm, 4 torbada siment, vəssalam. Bundan sonra bu Göyçay icra hakimiyyətinin sizə köməkliyi bu olurdu. İndi mən də bilmirəm, başçımızın bunların hərəkətindən xəbəri var, yoxdur. Yəni bizi aldadıblar, gəlib məktub, izahat alıblar, aldatma yolu ilə olub. İndi də o məktubu aparıb verdilər başçımıza ki, yəni bu vətəndaş şikayətçidir. Bəs mən belə olmadı. Hələ məni hədələyirlər ki, siz bir də prezident aparatının azadına yuxarılara müraciət edib kömək istəyirsiniz, sizi məhkəməyə verəcək. Mən vətəndaşam, mən kömək istəyirəm, mən nəyə məhkəməyə verə bilər ki, bu Göyçayın icra işçiləri. Deyə bilmərəm, başçımızın ondan xəbəri var bunların. Heç bizi də buraxmırlar icra hakimiyyətinə. Atam da müharibədə Ağdamda 1992-ci ildə ayağından güllə yarası alıb, o da 1967 təvəllüd. Pensiya, sosial yardım almır. Birbaşda atamın babam dövründən qalma qoca inəyimiz var, 27 balalı. Qısır inək, düzür istəyirəm. Bir dənə də babam dövründən qalma sənədsiz 70-ci ilin maşını var, o da sürülmür. Heç kişinin bir yerdə 300 manat qiyməti yoxdur. Hala da məktub yazırıq, buradan icra hakimiyyətindən məlumat verirlər ki, vətəndaşın maşını var. Və inəyi var. Gəlsinlər bu inək, bu da yararsız torpağımız da var. O vaxtı quyu-quyu yerlərdə heç nə yaramır. İndi gəlsinlər, baxa da bilərlər. Bizi bax belə-belə şey eləyirlər, bizə bir köməklik olunmur. Deyirlər, gedin, hara deyirsiniz, deyin. Biz heç kimdən qormuruq və bizə köməklik eləmirlər. Mən xahiş edirəm Azərbaycan xalqından, ölkə prezidentimizdən. Onların bir şey varsa, mənim də prezidentim var, Allahım var. Azərbaycan xalqım var, xahiş edirəm, bizə kömək edin, mənim vəziyyətim pisdir. Mənə nə iş vermir, deyir sənə iş olmaz, nə heç nə. Qalmışam pis vəziyyətdir, deyir sənə iş olmaz. Bəs 8 baş ailə mənim üstümdə qalıb, özüm də qapılarda fəhlə işləyirəm, o işdə yoxdur. Bir gün olur, 10 gün olur.